Salam hörmətli və dəyərli kanal izləyicilərimiz. Bu gün sizə təqdim edəcəyimiz bu gözəl ev Saray qəsəbəsində əsas yolun yaxınlığındadır. Yeni Saray yolunun yaxınlığındadır. Zəhmət olmasa videonun sonuna qədər izləyin ki, ev haqqında tam ətraflı məlumat ala biləsiniz. Ümumilikdə 5 sotdan ibarətdir. Baxın, hal-hazırda olduq hissə evin həyətidir. Yan tərəfinə də keçmək üçün yeri var. Ümumilikdə ev 132 kvadratdan ibarətdir. 132 kvadratdan da biraz təxminən çoxdur. Evin altında əlavə qarajı da var və yay mətbəx kimi, yay otağı kimi nəzərdə tutulmuş belə bir təmir istəsdə otağı var. Yəni kombi xətlərinə kimi çəkilib. Bura isə evin yan səsinə keçmək üçün yeridir. Baxın hər bir pəncərəsinə reşotqası kimi hamısı qoyulub. Ev nə isə qoşa daşla tikilib, keyfiyyətli təmirdir. Çöldən görünüşünü bir daha sizə göstərim. Keçək indi qarajına. Qaraşın rahatlığı ilə 3 maşın yerləşə bilər. Hətta 3 maşın da yerləşər. Hal-hazırda artıq əşyalar qoyulub deyə biraz qısa görünür. Dostlar, bura isə kombi otağı kimi nəzərdə tutulub. Bütün kombinin xətti çəkilib. Baxın, yeri burdadır. Pastor evin özü isə ümumilikdə 4 otaqdan ibarətdir. Tam təmirlidir. Evin ösü onlu daş kürsülüdür. Keçəndə evin içərinə. Gördüyünüz kimi piləkəndi betondur. Evin girişinin qarşısında belə bir balkonu var. Yəni öz həyətinə baxır. Bir rahatlıqla stol-stol yerləşir. Keçəndir evin içərisinə. Tosarevın daxilindədir. Gördüyünüz əşyaların hamısı qalır. Yəni pri xoşu mebeldir, mətbəxidir hamısı qiymətə daxildir. Burada dəhlizidir. Baxın, belə bir geniş dəhlizi var. Dəhlizinə kimi radiatorlar quraşdırılıb. Keçək indi qonaq otağından başlayaq. Deməli, belə bir geniş, böyük bu otaq var. Evin hündürlüyü də normal evlərdən hündürdür. Yəni təxminən 3.40 olmaq oldu. Deməli, mətbəxi burada yerləşir. Yəni gördüyünüz kimi mətbəx mebelindən əlavə rahatlıqla stolsuq yerləşə biləcək genişlikdədir. Bir də təşəkkür edirəm. 132 kvadratdan ibarətdir. 332 kvadratdan biraz çox ola bilər. 2 az olmaz. Burda sentər qofa yerləşir. Sanitar otağa lazımi olan bütün avadanlıqları quraşdırılıb. İndi isə keçək yataq otaqlarına. Deməli, bura birinci yataq otağıdır. Gördüyünüz kimi otaqlar da bir-birindən genişdir. Bura ikinci yataq otağıdır. Onda nəzəri isə çatdırıram ki, qaz, su, işıq daimidir. Kombi xətləri də çəkilib. Bura isə üçüncü yataq otağıdır. Sarı yerinə bir daha təşəkkür edirəm. Saray qəsəbəsində Yeni Saray yolunun yaxınlığında yerləşir. Qaz, su, işıq daimidir. Kombi xəttlə də çəkilib. 5 sot torpaqdan ibarətdir. Əlavə 5 sotda, yəni evin yanında var. Onun isə qiyməti razılaşmaq olar. Yəni hasardan əlavə 5 sot torpaq da var evin özü bina ev elə barterə gedir. Evin qiyməti 63 min manatdır. Real alçıya çözə endirimdə olacaq. Belə dostlar, evimizdən bu qədər. Kanalımıza abunə olub bildirişlər tonu açsaq saxlayıb yeni mənzərlərdən və evlərdən xəbərdar ola bilərsiniz. Videomuzu bəyənib öz fikrinizi rəy bölməsində yazıb bizim Instagram səhifəmizdən izləməyi unutmayın. Sağ olun, gələn görüşlərədək.